Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Deputat Fazil Mustafa evinin qarşısında güllələnib. Zabrat qəsəbəsində yerləşən evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə avtomat silahdan çox sayılı ateş açılıb. Fazil Mustafa iki güllə yarası alıb. Çiyin nahiyəsindən və ayağından yaralanan millət vəkilinə hazırda öz evində həkim müdaxiləsi edilir. Polis hadisə yerindədir. Dəyən mətbuat xidmətindən bildirilib ki, hazırda əməliyyat istintak qrupu hadisə yerindədir. Hücumu törətməkdə şübhəli bilinən şəxsin axtarışı davam edir. Rauf Arifoğlu, Fazil Mustafa'ya suiqəst edildi. İki güllə yarası. Avtomatdan öldürmək üçün ateş ediblər. Millət vəkili çox şükür, sağdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.